Hoş gördük, əziz balalar. Gözəl balalar. Biz bu gün Mən sülhə səs verirəm şeirini keçəcəyik və bilirsiniz, hamınız bilərəm sülh istəyirsiniz. Xalqımız sülh istəyir. Dünya xalqları sülh istəyir. Heç zaman müharibə olmasın. Həmişə uşaqların, böyüklərin şən, xoşbəxt səslərini eşidək. Biz 44 günlük müharibə ərzində çox fikir çəkdik. Siz də çəkdiniz. Çünki siz 1-ci sinfə gedirdiniz və həmin zaman, eee, Vətən müharibəsi elan olundu. Lakin bu Vətən müharibəsi bizim xalqımızın qələbəsi ilə nəticələndi və artıq 2 ilə yaxındır ki, biz asat olunmuş Torpaqlarımızın abadlaşdırma işləri haqqında televizya kanallarında baxırıq, eşidirik, görürük və inanıram, hər biriniz sülh arzuluyursunuz. Gözəl balalar, biz gözəl şairimiz Hüseyn Arifin bu gün Mən sülhə səs verirəm şeirini keçəcəyik və siz şeirin mövzusunu, ideyasını müəyyənləşdirəcəksiniz. Mən oxuyuram. Sonra siz oxuyarsınız. Mən sülhə səs verirəm. Milyonlardan biri tək. Qoy bir daha ordular üz-üzə dayanmasın. Mən sülhə səs verirəm. Bombaların səsindən beşikdəki körpələr hıçqırıb oyanmasın. Mən sülhə səs verirəm. Böyük kəndlər, şəhərlər biran olub qalmasın tüstü duman içində mən sülhə səs verirəm qədim abidələri yellə yihsan etməsin toplar biran içində mən sülhə səs verirəm ağ saçlı anaların gözləri yaşla dolub qalbi darda qalmasın mən sülhə səs verirəm cavan qızlar gəlinlər baxıb baxıb yollara intizarda qalmasın. Gözəl balalar, inanıram ki, siz də şeiri ifadəli intonasiyadan oxuyacaqsınız. Şeirin mövzusunu yəqin ki, məğən etdiniz. Şeirin mövzusu elədir, sülh mövzusundadır. İdeyası bəli, ideyasını biz elə şeirin misralarından çıxarda bilərik. Şeirin 6 misrası var və 6 misranın hər biri mən sülhə səs verirəm cümləsi ilə başlayır və biz bu cümləni elədir. Şeirin ideyası kimi seçə bilərik. Elədir, burada bir neçə sözlə də eşitdiniz ki, bu sözləri biz söz bogçasına yerləşdirməli və izahı ilə tanış olmalıyıq. Yərlə yeksən elə bilərəm ki bu sözün mənasını bilirsiniz. Elədir, yerlə yihsan dağılmaq deməyir, dağıldı deməkdir. Firan olmaq. Bəli, o da yerlə yihsan olmaq sözü ilə e, ifadəsi ilə yaxın mənalıdır. Viran olmaq da dağılmaq, məhf olmaq mənasını verir. Top, şeirdə top sözü Elədir. Silah növü kimi işlənir. Siz topun başqa mənasında bilirsiniz, amma şeirdə burada silah növü kimi işlənmişdi, mənasında işlənmişdi. İntizar, indisar elədir. Səbirsizliklə deməkdir. Söz və ifadələrin mənası sizə aydın oldu və bu sözlərin, ifadələrin Cümlə içərisində işlətməyi sizə həvalə edirəm. Uşaqlar, indi isə bir tapşırığını yerinə yetirək. Tapşırıqda deyilir: "Cümlələri oxuyun, şeirin bəndləri ilə uyğunlaşdırın." Əziz balalar, mən sülhə səs verirəm nəzm formasında yazılıb, yəni bu şeirdir, şeir formasında yazılıb. Lakin tapşırıqda bu şeiri cümlələr şəklində. Yəni nəsr formasına çevrilib yazılıb. Deməli siz özünüz artıq şeiri nəsrə çevirməyə bacarırsınız. Amma indi isə tapşırıqda verilən cümlələri bəndlərlə uyğunlaşdırmalısınız. İnanıram ki, tapşırığın öhdəsindən gələ biləcəksiniz. Gəlin birlikdə tapşırığı yerinə yetirək. 1-ci cümlə Bomba səsləri uşaqları qorxutmasın. Bu şeirin elədir. 2-ci bəndinə aiddir. Mən sülhəsəs verirəm, bombaların səsinə beşikdəki körpələr qıçqırıb oyanmasın. 2-ci cümlə. Analar gözü yaşlı qalmasınlar. Buyurun deyin. Bu cümlə şeirin elədir. 5-ci bəndinə aiddir. Mənsül həss verirəm, ağ saçlı anaların gözləri yaşla dolub, qalbi darda qalmasın. Afərin sizə. Qədim abidələr məf olmasın. Bu cümlə 4-cü bəndə aiddir. Mənsül həss verirəm, qədim abidələri yillə yeksan etməsin toplar bir an içində. Bir daha döyüş olmasın. Bu cümlə elədir. 1-ci bəndə aiddir. Mən sülhə səs verirəm milyonlardan biri tək, qoy bir daha ordular üz-üzə dayanmasın. Orduların üz-üzə dayanmaması, yəni döyüş olmaması deməkdir. 4-cü cümlə 1-ci bəndə aiddir. 5-ci cümlə Cavan qız gəlinlərin gözü yolda qalmasın. Bu cümlə isə Ağrıncı bəndə aittir. 6-cı bənddə uyğundur. Mən sülhə səs verirəm. Cavan qızlar, gəlinlər baxıb-baxıb yollara intizarda qalmasın. Və sonuncu 6-cı cümlə. Kəhdlər, şəhərlər dağılmasın elədir. Bu 3-cü bəndə aittir. Mən sülhə səs verirəm. Böyük kəndlər, şəhərlər viran olub qalmasın, tüstü tuman içində altı bəndli şeir idi və altı cümlə biz bu cümlələri bəndlərlə uyğunlaşdırdıq. Uşaqlar, indi iş dəftərlərinizin 30-cu səhifəsini açın, ata tapşırığını yerinə yetirək. Tapşırıqda deyilir: "Sözlərin əks mənalı qarşılığını yazmaqla crosswordu həll et." Siz sözlərə uyğun Yaxın mənalı sözləri də tapa bilirsiz və müəyyən sözlərə uyğun əks mənalı sözləri də müəyyən edə bilirsiz. Amma Crossword-da artıq özünüz verilən sözlərə uyğun əks mənalı sözlər tapıb yazmalısınız. 1-ci sül. Elədir, artıq biz bilirik ki, sül sözünə əks mənalı söz müharibədir və işarə qoyulub soldan sağa doğru yazırıq. Müharibə. Gəlin yazaq. h ş b İkinci söz oyanmaq. Oyanmaq sözünə əks mənalı söz elədir, yatmaq sözüdür. İkinci yazacağımız söz yuxarıdan aşağıya doğru yazılmalıdır, çünki ox yuxarıdan aşağıya doğru çəkilib. Və burada m hərfi eyni ilə qalacaq. Yatmaq ya fikirlərin m varımızdır artıq ya maq 3-ncisiz böyük elədir böyük sözünə əksi mənalı söz kiçikdir 3 yenə də yuxarıdan aşağı kiçik sözünü yazırıq kiçik fikir verin i hərfi ilə yenə də uyğun gəldi 4-cü söz viran Firan biz dedik ki, dağılmaq deməkdir, məhf olmaq deməkdir. Bu sözə uşaqlar ya, ya, əks mənalı söz abaddır. Firan olub, hal-hazırda işğaldan azad olunan torpaqlarımız abadlaşır. Deməli, 4-ə abad sözünü yazacağıq. Abad. 5-ci söz qədim. Qədim elədir. Əks mənalısı təze deməkdir. Biz yenidə yaza bilərdik, amma burada ə olduğuna görə fikir verin, yazmalıyıq təzə. təzə. 6-cı söz ağ. Elədir, ağ sözünə əks mənalı söz, hamınız bilirsiniz, qaradır. Yuxarıdan aşağıya doğru qara sözünü yazırıq. Və 10-cu söz cavan. Cavan sözünə əks mənalı söz artıq bu sözün 2 hərfi var. Elədir, qoca sözüdür qoça. İndi həm ki siz də mənimlə birlikdə bu tapşırığı tamamladınız. İş dəftərlərinə bir tapşırığı. Hansı cümlədəki top sözü şeirdəki mənasında işlənib? Mən artıq top sözü haqqında məlumat verdim. Buyurun, tapşırığı özünüz sərbəst yerinə yetirin. Cümlələri oxuyum. Hansı cümlədə top sözü şeirdəki mənası ilə uyğundursa, həmin bətti dairəyə alın. Yəqin ki, aldınız. Yoxlayım. İndi onramkə siz də B cümləsində verilən Şəhər top atəşindən tutuldu. Burada top silah növü kimi işlədilir, eyni zamanda Şeirdə verilən "top" sözü də silah növü kimi işlənmişdir. Uşaqlar, kitabınızda birə-bir tapşırıq var. Şəkil verilib və sizə sual olunur. Sizcə, nə üçün güyərcin sülh rəmzi hesab edilir? Şekillərə baxın və bu mövzuda mətn qrup danışın. Əziz balalar, şəkllə diqqətlə baxın. Mən sizə Bir neçə söz, açar söz kimi verirəm. Bu sözlərdən istifadə edərək şəkli əsasən mətn qurmalısınız. Döyüşçü, döyüşə çağırmaq, döyüş papağı, göyərçin yuva. Burəsə nə üçün döyüşçünün birinin başında papaq var? Bu papaq dəbilqədir. Uşaqlar, dəbilqə Metaldan tökülən papağdı ki, döyüşə gedəndə qədim zamanlarda belə bir papağdan istifadə olunurdu. Görəsən necə olub ki, göyərçin papağın içərisində yuva qorub? Mən inanıram ki, siz bu şəkllə baxıb və bu açar sözlərdən istifadə edərək mətn quru danışacaqsınız. İndi isə mən sizə Göyərçin mətnini oxuyacam və siz şəkil üzrə qurduğunuz mətnlə müqayisə edəcəksiniz. Buyurun, qulaq asın. Göyərçin qədim zamanlarda xeyirxah bir padşah yaşayırdı. O öz ölkəsini əmin amanlıqla idarə eləyirdi. Günlərin bir günü qonşu ölkənin hökmədarı Onun ölkəsinə hücum edib padşahı tək bək tək döyüşə çağırdı. Padşah çoxdan idi ki, müharibə etmirdi. Odur ki, dava paltarını sarayın çardağında əl ayaqdan uzaq yerdə saxlıyırdı. Savaşa bir gün qalmış padşah anasından xahiş elədi ki, onun qılıncı ilə dəbilqəsini gətirsin. Anası getdi. Çox çəkmədi ki, oğlunun qılincini, qalxanını gətirdi. Padşah anasından soruşdu. "Bəs döyüş, babağım hanım?" Ana dedi. "Səni and verirəm, halal südümə, dəbilqəyə dəymə." Ana can, mən padşaham. Padşah isə döyüş meydanına dəbilqəsiz çıxa bilməz. Anası çardaqda gördüklərini deməli oldu bala sənin döyüş papağının içində bir ağ göyərçin yuva qurub iki körpə balası var mən bu yuvanı dağıda bilmərəm gəl bu dəfə döyüşə dəbilqəssiz get bu sözləri eşidən padşah heç nə demədi düşmənlə tək bətək döy döyüşə başaçıq çıxdı qonşu ölkənin hökmədarı onu dəbilqəssiz görüb bunun səbəbini soruşdu Paşah dedi: "Mənim döyüş papağımda göyərçin iki bala çıxarıb. Anam and verdi ki, balalara toxunmayım." Bunu eşidən düşmən hökmdar qılıncını qınına qoydu, əlini düşmənənə uzadıb dedi: "Gəl barışaq. Sənin anan bir quşun, ağ göyərçinin evini dağıtmaq istəmədi. Biz Niyə nə haqq qan töküb minlərlə insanın evini dağıdaq. Onlar barışdılar. O gündən ağ göyərçin, sülh quşu hesab olunur. Mətnini dinlədiniz. Əziz balalar, indi bu mətnlə bağlı iş dəftərlərinizdə belə bir tapşırıq verilib. Dinlədiyiniz mətna əsasən iş dəftərinin C tapşırığını yerinə yetirəcəksiniz. Tapşırıqda deyilir: Dinlədiyin mətna əsasən padşahla ananın dialoqunu tamamla. Padşah dedi: Ana, döyüş papağını gətir. Mənə qələbə arzula. Ana nə dedi? Ana dedi ki, elədir. Deməli burada yazacaqsınız qarşıda tire çəkəcəksiniz. Çünki bilirsiniz ki, dialoq yazlanda qarşıda tire çəkilir və davamlıca nə yazacaqsınız? Yazacaqsınız ki, səni and verirəm, halal südümə, dəbilqəyə dəymə. Növbəti cümlə. Bu dəfə döyüşə başaçıq git. Padşah dedi. Bəs mən nə edim? Papaqsız döyüşə necə çıxım? Ana dedi. Yenə də qaşda tire çəkəcəksiniz və yazacaqsınız. Sənin də bilqənin içərisində göyərçin yuva qurdu. Bu dəfə döyüşə papaqsız get. Onların yuvasını dağıtma. Uşaqlar, cümlələri yazandan sonra belə bir sual verilir. Dialoqu tamamlayarkən hansı cümlə növlərindən istifadə etdin? Cümlələrə fikir verdinizsə, bu cümlələr içərisində elədir, əmr cümləsi də var idi, nida cümləsi də var idi və nəqli cümlə də var idi. Hətta padşahın dediyi cümlə də əmr cümləsidir. Ana, döyüş papağını gətir mənə qələbə arzla. Amma tapşırıqda dialoqu tamamlayan cümlələrin hansı növünə aid olduğunu ə e, bilməli və uyğun cavab variantlarını dairəyə almalısınız. Əziz balalar, bugünkü dərsimiz bu qədər. Sağ olun, növbəti dərslərimizdə görüşənə qədər.